Siqaret çəkən 52 yaşlı Avstraliyalının boğazında tüklər əmələ gəlib. O xəstəxanaya səsinin boğulması, nəfəs darlığı və xroniki öskürək şikayətləri ilə müraciət edib. Həkimlərin müayinəsi nəticəsində onun boğazında tüklər aşkar edilib. Elm sahəsində təəccüblə qarşılanan bu hadisə siqaretin sağlamlığa zərərli olması problemlərini bir daha aktuallaşdırır. Araşdırma zamanı məlum olub ki, xəstə 17 il ərzində gündə bir qutu siqaret çəkib. Mütəxəssislər tərəfindən aparılan bronxoskopiya nəticəsində onun boğazında iltihab və tük əmələ gəlməsi aşkar edilib. Müayinədən sonra həkimlər müvəqqəti olaraq tükləri təmizləyib. Uzun sürən simptomlar səbəbindən xəstə antibiotik müalicəsinə başlayıb, lakin tüklər uzanmağa davam edib və kişi siqareti buraxmaq məcburiyyətində olub. Mütəxəssislər riskli əməliyyatla saç köklərini yandırıb və problem aradan qaldırılıb.